Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin hakimi İsa Nəcəfov Yeni Sabaha müsahibəsində sensasiyon fikirlər səsləndirib. Qlobal İnfaz xəbər verir ki, o mərhum Prezident Heydər Əliyevə sui-qəsdlə bağlı sirləri açıb. Stat: Qurban Məmmədov 1997-ci ildə Namiq Abbasovla bir iş görmək istəyirdi. İşi elə qurmuşdular ki, Heydər Əliyevə qəsd eləsinlər. Namiq Abbasov qarşıma 2 vərəq qoydu, oxudum. İkinci səhifəyə keçəndə dedim bunlar prezidenti öldürmək üçün plan qurublar. Sonra MTN-nin istintaq şöbəsinin sabiq rəisi Rüfət Mənsurov qayıtdı ki, İsa müəllim, 2 həftədir bunlara deyirəm, məni eşitmək istəmirlər. Dedim dərhal cinayət işi aç və Qurbanın həbsi ilə bağlı qərar qəbul elə. Gətir qol çəkim. Beləcə Qurban Məmmədov 7 il cəza aldı. Sizə deyim 1995-ci ildə Türkiyə hökuməti Heydər Əliyevə sui-qəsd olunacağından xəbərdar idi. Süleyman Dəmirəli Kopenhagendə olanda Ulu Öndərə deməyib ki, Bakıya qaydanda səni öldürəcəklər. Bunu mənə Ulu Öndər özü açıqlamışdı. Bildirdi ki, Süleyman Dəmirəl ona deyib ki, Heydər, sən qayıt Bakıya, orada vəziyyət pisdir. Amma sui-qəsdlə bağlı Ulu Öndərə heç nə deməyib. Statın sonu. Qeyd eləyək ki, bu vaxta qədər Süleyman Dəmirəlin Heydər Əliyevi sui-qəsddən xəbərdar etdiyi bildirilirdi. Bu baxımdan İsa Nəcəfovun Dəmirəli sui-qəsdi gizlətdiyi iddiası diqqət çəkir. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.